Arkadaşlarım zaten onu Devon Polon Kelly Bridge fake fight step bitti. 59'uncu kaldınız istedim. 60-59 Sunni var Xırdalanın Kelly Bridge. Yaxşı alınmadı Colin Turner. Spin hərəkəti yaxşı alınsa da burada yardım müdafiəsinə gəldi Kelly Bridge. Və layup'ı dəyirdən rekorunda Kelly Bridge fake orta məsafəsi Kelly Bridge. Kalebriçi 3 xallıq atış, tərəddüd yoxdur, basket var. Aldatıcı hərəkətlər, crossover Kalebriçi vücudundan yaxşı Andrey, Caleb Ritchie, 3 xallıq atış, Caleb Ritchie! Hərəkətini yaxşı yerinə yetirdi. Devin Polam ötürmə. Caleb Ritchie üçlük dəyirdi. Colin Turner ötürməsi yaxşı alınmadı. Caleb Ritchie sürətlidir. Caleb Ritchie dəqiq alındı. Jack Manzadədə qaldı. Şans ver ona bu görüşdə. Uğur Özdəmir. Caleb Ritchie orta məsafə atışı. Gəncə vəzinini sona qədər davam etdirə biləcəkmi? Lakin Ramiz Quliyev Caleb Ritchie önü boşdur. Caleb Ritchie! Caleb Ritchie topa çox yaxşı nəzarət edir. Caleb Ritchie ideal ötürmə, ideal! Üçlük dəqiq alanda Vüqar Məmişovda. Nöqsünün əmbəlinə məhz Xırdalan komandasında stat vermişdi. Caleb Ritchie, üçlük. Caleb Ritchie, Seyidi Seynin onlarla yaxşı müdafiə izləmişdi, lakin... Etdi xal, bəli. İndi asistlərini sizə söyləyəcəm nə qədər asist edib Colin Turner. Burada isə... Oyuncular da Zirve Astara komandasına azar çeşitli edir ki onlar Xırdalan komandasına qalib.